Salam əziz şagirdlər. Bugünkü mövzumuz çevrə haqqında olacaq. Çevrə biraz geniş mövzudur və şagirdlərin əksərən çətinlik çəkdiyi bölmədir. Amma sadəcə düsturları bilsək, heç də o qədər də çətin bir mövzu deyil. Gəlin ən əsas qaydalardan başlayaq. Əvvəlcə bir dənə çevrə çəkim və ortaya qoyduğumuz nöqtə çevrənin mərkəzi olacaq. Mərkəzi O ilə qeyd edək. Çevrənin mərkəzindən çevrənin istənilən nöqtəsinə qədər uzadılan xətt çəkirik. Bu çevrənin radiusu olur. Əgər bir radiusda çəkib bu radiusları birləşdiririksə, bu olacaq diametr. Və buradan da biz sübut etmiş oluruq ki, diametr 2r-ə bərabərdir, yəni 2 radiusa bərabərdir. Daha sonra çevrənin istənilən iki nöqtəsini birləşdirən xəttə də vətər deyilir və ən böyük vətər diametrdir. Vətər çevrənin istənilən iki nöqtəsini birləşdirir. Daha sonra belə bir şey çəksəm, yenə bundan çevrə çəkirəm. Sonra bir dənə radius çəkirəm. Dəqiqə. Sonra buradan bir dənə vətər uzadıram. Və buraları 90 dərəcə adlandırıram. Buradan 2 dənə radius çəkirəm. Radiuslar bir-birinə bərabər olduğu üçün bura 10-10 olur. Və Pifagora əsasən də bunu tapmaq olar. Məsəl üçün, buranı da versə 8, biz buralara 6-6 deyə bilərik. Pifagora əsasən. Daha sonra və ikisi də radiusdur və burada bir dənə üçbucaq yaranıb. Radius isə deməli bərabər yanlı üçbucaqdır. Bərabər yanlı üçbucağın yan bucaqları bir-birinə bərabər olduğu üçün buraların dərəcələri də bir-birinə bərabər olacaq. Alfa, alfa. Daha sonra yenə bir dənə çevrə çəkək. Və 2 dənə radius çəkirik yenə. 2 dənə radius. Və 2 dənə toxunan çəkəcəyik. Buraya sığmayacaq. Bir dənə biraz buradan çəkim ki, toxunan çəkə biləm. 2 dənə radius çəkək. Və 2 dənə də toxunan çəkək. Buradan bir toxunan. Buradan da bir toxunan. Toxunanla radius arasındakı bucaq 90 dərəcə olacaq. Buralar 90 olacaq. Daha sonra buradan ucuna qədər uzadırıqsa, bu yanlar da bir-birinə bərabər olacaq. Alfa, alfa. Buradan da artıq əgər qiymətlər veribsə, Pifagor falan işlədə bilərik. Burada adlandıraq. B olsun. A, B, C. Buranı da adlandıraq nə? D nöqtəsi adlandıraq. A və D perpendikulyardır. Çünki 90 dərəcə əmələ gətirdi. Buradakı B toxunma nöqtəsidir. Və AB, bu AB bərabərdir BD-yə. Daha sonra yenə bir dənə çevrə çəkək. Gələk bucaqlara. Bir dənə belə mərkəzdən uzanan bucaq çəkirəm. 2 dənə radius çəkirəm, elə bilin ki. Birini də çəkirəm belə. Baxın, buradakı alfa bucağı, buraya da deyək beta bucağı. Alfa bucağı mərkəzə çəkilmiş bucaqdır. Yəni mərkəzi bucaqdır. Bura məsələn 30 olsa, bura da 30 olacaq. Yəni deməli, bura alfadırsa, bura da alfadır. Bura isə ay Allah, şəkil getdi. Bura isə daxilə çəkilmiş bucaqdır. Baxın, bura beta yazdığım yer daxilə çəkilmiş bucaqdır. Yəni daxili bucaqdır. Daxili bucaq isə buradakı alfa qövsü var. O alfa qövsünün yarısına bərabər olacaq. Yəni bura biz alfa böl 2 də yaza bilərik. Alfa böl 2. Belə. Mərkəzi bucaqda da eyni qayda olacaq. Çünki mərkəzi bucaqda qarşısındakı qövsə bərabərdir. Burada var major qövs, bir də var minor qövs. Məsəl üçün çəkirəm. Pis çəkdim. Aha. Belə bir xətt çəkirəm. Biri toxunan olacaq. Aha. Ay Allah, şəkil getdi. Biri toxunan olacaq. Biri də kəsən olacaq. Bu hissə major qövsdür. Baxın, bu hissə major qövsdür. Bu hissə isə minor qövsdür. Və burada alfadırsa, bu bucaq alfa bərabərdir
major qövs. Major qövsü adlandıraq gəlin istəyirsinizsə. Bura olsun M, minor qövsü olsun, məsəl üçün deyirəm, M olsun. Major qövsdən, yəni M-lə minor qövsü çıxı fərqinin yarısına bərabərdir. Buradakı alfa bucağı. Daha sonra, bunları niyə sildim, gərək qalardı, eyb yox. Deməli, bəzi kəsən, toxunan qaydaları var. Bir dənə çevrə çəkəcəyik. Buradan çəkim. Və bir dənə toxunan, bir dənə isə kəsən. Bunları adlandıraq. A, B, C, D. Burada dərəcədən də danışacağım. Ona görə buranı alfa, buranı M, buranı da M adlandırım. Deməli, burada tərəf tapmaq üçün AB-nin kvadratı bərabərdir AC vurulsun, yəni AC vurulsun ümumi AD-yə. Kiçik hissəni, bəlkə də böyük ola bilər, vuracaq ümumiyə, yəni. Daha sonra, buradakı alfa dərəcəsi isə bərabər olacaq M çıx N-in yarısına. İkincisində isə 2 dənə kəsən olsun. Biraz buradan çəkim ki, yaza biləm. Biraz şəkilli pis çəkirəm. 2 dənə kəsən çəkək. Aha. Yenə adlandıraq. A, B, C, D və Y. Bura olsun alfa. Yenə dərəcədən danışacaq. Bura N, burada M. Burada isə AB-nin ümumi AC-yə hasili, biraz balaca yazım ki, sıxsın. AB-nin ümumi AC-yə hasili bərabərdir AD-nin ümumiyə, yəni AY-yə hasili. Daha sonra, burada dərəcədə haqqında nə deyə bilərik? Burada da yenə eyni şəkildə alfa bərabərdir M çıx N bölünsün 2, yəni yarısına. Daha sonra, çevrədə, belə bir şey çəkəcəm və 2 dənə uzandırıram. Yəni 2 dənə vətərin kəsişməsi. Buranı gəlin ABCD adlandıraq yenə. Bura olsun A, bura B, bura C, burada D. Burada isə A-nın C-yə hasili bərabərdir D-nin B-yə hasilinə. Və yaxud radiusla əlaqəli bir düsturu da var. A kvadratı plus B kvadratı plus C kvadratı plus D kvadratı. Bunlar 4R kvadratına bərabərdir. Bura sığmadı, buraya yazacağım. 4R kvadratına bərabərdir. Yenə dərəcə haqqında danışa bilərik. Bura olsun alfa, bura olsun N, burada M. Burada isə fərqi yox, cəminin yarısı olacaq. Yəni alfa bərabərdir N plus M bölünsün 2. Sonra çevrədə 2 dənə vətər çəkirəm yenə. Qarşı-qarşıya 2 dənə vətər. Əgər bunlar bir-birinə bərabərdirsə, onların qövsləri də bir-birinə bərabər olacaq. Alfa, alfa. Daha sonra yenə eyni bunun şəkildə 2 dənə vətər çəkə bilərəm. Bunlar bərabərdirsə, yəni daha doğrusu paraleldirsə, paralellik bu şəkildə ifadə olunur. Əgər bunlar paraleldirsə, bunların sol və sağ tərəfindəki qövslər bir-birinə bərabər olacaq. Daha sonra, burada bəzi sahədir, qövsün uzunluq düsturudur. Bunlar haqqında danışa bilərik. Çəkək bir dənə, məsələn, diametr 2R-ə bərabərdir. Bunu bayaq dedik, hətta sübut da elədik. Uzunluq düsturu 2 pi-R-dir. Sahə düsturu pi-R kvadratıdır. Uzunluq 2 pi-R-dirsə, 2R-i bilirik ki, biz diametr verir. Onda uzunluğa biz diametrin P-yə hasili də deyə bilərik. Və yaxud, daha doğrusu, uzunluq DP-yə bərabərdir. Və yaxud bizdən P-ni soruşsa, L-in D-yə hasili də bizə P-ni verəcək. L çevrənin uzunluğudur, S sahəsidir, D diametrdir, R isə radiusdur. Üçbucağın daxili bucağı 360 dərəcədir. Daha sonra gəlin biraz biz
qövslər, halqalar haqqında danışa bilərik. Konsentrik çevrələr var ki, iç-içə çevrələrdir. Məsələn, bir dənə belə çevrə, içinə də başqa bir çevrə çəkirəm. Bunların mərkəzləri eyni olacaq. Amma buraya qədər kiçik radius olacaq. Buraya qədər isə böyük radius olacaq. Bura x-dir və bu hissə halqadır. Bunlar konsentrik çevrədir. Bizdən əgər halqanı soruşursa, yaza bilərik ki, x bərabərdir halqamız. Böyük yer çıxılsın kiçik yer. Daha sonra bir-birinə bitişik çevrələr. Mərkəzi biri burada olacaq. Birinin mərkəzi burada olacaq. Buraya qədər kiçik, daha doğrusu buradan buraya qədər kiçik radiusdur. Buradan buraya qədər isə bu hissə böyük radiusdur. Və bizdən əgər adlandıraq, bura A olsun, burada B olsun. AB məsafəsini soruşsa, biz böyük radiusdan kiçik radiusa çıxacaq. Çünki buraya qədər göstərdiyim yer böyük radiusdur. Kiçik yerdə çıxanda həmən AB hissəsini tapmış olacağıq. Daha sonra bir-birinə xaricdən toxunan iki dənə çevrə çəkirəm. Birinin radiusu bura, birinin radiusu buradır. Bura olsun kiçik yer. Birinin radiusu da buradır. Burada olsun böyük yer. Və ABC adlanır. Bizdən AB məsafəsini istəsək, asan bir şeydir. İkisinin cəminə bərabər olacaq. AB bərabərdir. Daha doğrusu AB bərabərdir böyük yer plus kiçik yer. Daha sonra belə bir şey çəkəcəm. Bir dənə çevrədir və içində başqa bir çevrədir. Bunların mərkəzlərini adlandıraq. Birinin mərkəzi buradır, birinin mərkəzi buradır. Bunları toxunduranda bir üçbucaq yarada bilərik istəsək. Buradan bura, buradan da bura. Bir üçbucaq. Gördüyünüz kimi əslində bura biraz toxunmalı idi. Biraz pis çəkmişəm. Yəni bu hissə olmalıdır kiçik radius. Bu hissədə olmalıdır böyük radius. Və burada AB. Bizdən AB-nin ala biləcəyi qiymətləri soruşsam, AB-nin ala biləcəyi qiymətlər böyük yerdən kiçik yerin modulda fərqi və bunların cəmindən də kiçik olmalıdır. Daha sonra böyük çevrənin içərisində bir dənə balaca, bir dənə çevrəmiz var. Birinin mərkəzi bura, birinin mərkəzi bura və bu AB məsafəsini soruşursam, burada isə AB kiçik olacaq böyük yerdən kiçik yerin fərqindən, modulda fərqindən. Çünki ola bilsin kiçik yer böyük yerdən daha böyük ola bilər. Daha sonra bir çevrə buradadır, bir çevrə də uzaqlıqdadır. Bunların mərkəzlərini yenə adlandıraq və bu AB məsafəsini soruşur. Bura böyük yer olsun, bura kiçik yer olsun. Bizdən AB məsafəsi böyük olacaq. İkisinin cəminin moduldakını. Çünki əgər modul yazmasaq da ola bilər. Çünki radius zaten mənfi qiymət almır. Cəm də hər zaman müsbət verəcək ona görə. Amma yenə də yazaq. Sonra belə bir şey çəkək və belə bir şey. Biz bilirik ki, burada bu hissəyə hasili buranın hasilinə bərabərdir. Əgər bunlar bir-birinə bərabərsə, yəni x, bura A, bura M, burada B-dir, burada mərkəzdir. Biz x-i x-ə vuranda zaten x kvadrat verir. Əgər AB-ni soruşsa, AB-nin yox, M-in MB-yə hasili bərabər olacaq x kvadratına. Çünki x-ə vuranda zaten x kvadratı verir. Burada da 90 dərəcə əmələ gələcək. Daha sonra çevrə haqqında elə bu qədərdir. Çevrə haqqında başqa bir şey yoxdur. Mən elə bilirəm. Və son olaraq bir düstur var. Qövsün uzunluq düsturu bərabərdir 2 pi alfa böl 360. Amma bunları da ixtisar edib 180 yazıb. L bərabərdir pi alfa böl 180 də deyə bilərik. Belə də ola bilər. Və yaxud da 2 pi bizə zaten uzunluğu verir. Uzunluğu vura bilərik alfaya, amma bu o uzunluq olmadığı üçün olmaya da bilər.
isbata gedir əslində, bəlkə də olar. Çevrə elə bundan ibarətdir, artıq bir şey yoxdur. Yəni asan bir mövzudur əslində. Uşaqlar niyə bu qədər çətinlik çəkir, hələ də başa düşə bilmirəm. Çevrənin daxilinə və xaricinə çəkilmiş üçbucaqlı, çoxbucaqlıdır. Onlar da ayrı mövzu kimi kanalda tapacaqsınız. Bu yaxınlarda çəkib atacağam. Mövzumuz bu qədər idi. Hamınıza uğurlar arzulayıram. İnşallah ki, başa düşərsiniz.